Allahum son hüccətini tamamlamaq üçün sizi mübahiliyə dəvət edir. Mübahiliyə? Kim yalançıdırsa, gəlin Rəbbimizdən ona bəla diləyib Allahın lənətini arzulayaq. Ey Əbu Rafi, de görüm Məhəmmədin bəlayə tuş gəlmək üçün özü ilə gətirdikləri kimlərdir? O sağ tərəfindəki kişi Onun kürəkəni və canişini Əli ibn Əbi Talibdir. Əli Əli Xəndək döyüşündə Əmr ibn Əbdavud Əmrini öldürən adamdır. Xeybərdəki Haris və Mərhəbi də. Və şo qadın kimdir? O, Rəsulullahın qızıdır. Həm də Əlinin həyat yoldaşıdır. Elədir. O dünya xanımlar xanımı Fatimədir. Bizim fikirləşdiklərimiz də çıxmadı heyb. Muhammad qoşunu ilə gəlmədi. Bir ora bax, bax görünəcə arxaynlıqla gəlir. Benim gördüğüm bu eller dua eylemeye kalkarsa ey hep. dağları da yerinden oynadar. Bunların duası bütün necranı ve necranlıları mehveli Tez ola Agib, tez gödonu dua eylemeye koyma ki pis olar. Ona de ki bize kargış elemesin. De oğlan Nifrin tökməsin. Ey Məhəmməd, bizə qarışıq eləmə. Nifrin tökmə, qa